Evet, buyur. İlk öncə Namiq müəllim, əvvəla sizi gözəl sənətkarları, Afiq müəllim başıma ansambl salamlayıram. Burdan Nəbiyeva Mahirə xanımı salamlayıram. Kimdir o? Doktordur. O xəstəxanada oturub bizi izləyir hal-hazırda. Sağ olsun, biz də salamlayırıq. Çox sağ olun. Jurnalist xanım var, Rəsmiyyə Heybət ağa qızı, siz də tanıyırsınız. Bizim elçimiz doğru keçirsiniz. Məni izləyib hal-hazırda, çox sağ olsun, onu da burdan salamlayıram. Salamlayırıq, var olsun. Və üstadım Elgiz müəllim salamlayıram. Əleyk salam, əleyk salam. Elgiz müəllim də salamlayırıq, Rəsmiyyə xanımı da və Mahirə doktoru da, buyur.